Gəlin sizinlə birlikdə evdə asan və sərfəli üsulla ketçup hazırlayaq. Əvvəlcə tərəvəzləri doğrayıb qazana yerləşdiririk. Gördüyünüz kimi pomidor, bibər, soğan, yaşıl alma, acı bibər və sarımsağı əlavə edirik. Daha sonra kiçik bir parçanın arasına dəfnə yarpağı, dənəvər qara istiot və bir çubuq darçın qoyub bağlayırıq. Hazırladığımız ədviyyat kisəsini də qazana əlavə edirik. Qazanın qapağını bağlayıb tərəvəzləri bişməyə qoyuruq. Tərəvəzlər bir müddət qaynadıqdan sonra üzərinə yığılan suyu çömçə ilə götürürük. Tərəvəzlər tam yumşalıb hazır olduqdan sonra blenderdən keçiririk. Daha sonra tum və qabıq qalmaması üçün sousu süzgəcdən keçiririk. Süzdükdən sonra ketçupu yenidən ocağın üzərinə qoyub təxminən 30-40 dəqiqə qaynadırıq. Hazır olan ketçupu ocaqdan götürüb isti halda bankalara doldururuq və ağzını möhkəm bağlayırıq. Və beləliklə evdə hazırlanan dadlı və qatqısız ketçupumuz hazırdır. Yeni reseptlər üçün izləmədə qalın.